Əziz dostlar, bizim yol hərəkəti haqqında qanunda, eləcə də yol hərəkəti qaydalarında yazılan və yazılmayan qanunlar var. Çox təəssüflər olsun ki, bizim bir çox sürücülərimiz yazılan qanunları qoyub, yazılmayan qanunların arxasınca gedirlər. Məsələn, yazılmayan qanunlardan biri piyada keçidində avtomobil dayanırsa, sürücü qəza işıqlarını yandırır ki, arxadakı sürücüləri xəbərdar eləsin ki, mən dayanmışam, yolda piyada var. Amma qanunda da bunun həll yolu var. Qanunda da bunun izahı var. Özü də ən yaxşısı, mən hesab edirəm ki, elə qanunda yazılanlardır. Qanunda nə yazılır? 54-cü maddənin ikinci hissəsi. Bax, olduğu kimi oxuyacağım. Heç nə dəyişmir. Əgər nəqliyyat vasitəsi nizamlanmayan piyada keçidinin qarşısında dayanmışdırsa və ya sürətini azaltmışdırsa, qonşu zolaqlarda hərəkət edən digər nəqliyyat vasitəsinin sürücüsü yalnız dayanmış nəqliyyat vasitəsinin qarşısında piyadaların olmadığını yəqin etdikdən sonra hərəkəti davam etdirə bilər. Amma bizim təqdim edəcəyimiz bax, bu görüntülərdə siz nə görürsünüz? Bir sürücü dayanıb piyadaya yol verir, sol tərəfdən piyada artıq piyada keçidinə daxil olub, sağ tərəfdə isə avtomobillər şütüyür. Hətta piyadanı dayanmağa belə məcbur edirlər. Bu artıq qayda pozuntusudur. Yəni, yol verməyən sürücü 50 manat cərimələnə bilər. Çünki piyada artıq ona görə hərəkətini dayandırdı. Qanunda da belə açıq şəkildə göstərilib ki, piyadaya yol verməmək nə deməkdir? Onun hərəkət istiqamətini və sürətini dəyişməyə məcbur edirsənsə, artıq inzibati məsuliyyət yaranır. Gəlin, qanunda yazılanları daha üstün tutaq, nəinki yazılmayanları. İndi bəzi sürücülər özləri üçün populist çıxışlar edirlər. Niyə avariyonunu yandırmadın, yəni qəza işıqlarını? Qardaşım, mənim borcum deyil qəza işıqlarını yandırmaq, çünki qanunda belə bir şey yoxdur. Sənin fikrin telefonda olmasa, sənin fikrin yolda olsa, sən bilərsən ki, qarşındakı avtomobil niyə dayanıb, nə məqsədlə dayandı və sən onunla düzgün ara məsafəsi saxlayarsan. Sən bunu etməyəndən sonra yazılan və yazılmayan qanunların da artıq heç bir əhəmiyyəti qalmır. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.